Amma bu o çıxışlardandır ki, bəzi sualların cavabını verməyə çalışacağım və hesab edirəm ki, yayılsa faydalı olar. Dini düşüncə ilə bir daha təkrar edirəm, qeyri-dini düşüncənin arasında mühüm fərqlərdən biri bundan ibarətdir ki, dindarlar daha çox yola və vasitəyə diqqət edir. Dindar olmayanlar nəticəyə. Misal üçün, lap bəsit misal deyim, sadə misal. Hamama getmək təmizliyə səbəb olur, aydın məsələdir. Bir dəstə desin ki, biz təmizlik istəyirik. Biz təmizlik istəyirik. Təmizlik tərəfdarıyıq. Bir dəstə də desin ki, hamama getmək lazımdır. Hamama getmək lazımdır. İkisi də həqiqətdə eyni sözü deyir. Amma bəziləri rahat şəkildə elə bir fəza formalaşdırır ki, ixtilaf yaranır bu iki fikir arasında. Avam Allahdan şuarlardan çoxu bu qəbildəndir. Avam insanları aldadırlar bu vasitə ilə. Deyir ki, bizə təmizlik lazımdır. Təmizlik hamama gedib yunmağın nəticəsində olur da, elə deyil. Aydın iki elədi. Bu da onu deyir də, deyir, yunmaq lazımdır. Ben niyə mübahisə edirsən? Təmizliyi istəyirsən, get yun da, get hamama da. Niyə bu fikirə qarşı çıxırsan? İki tərəf də eyni sözü deyir. Biri nəticədən danışır, biri yolundan. Heç bir də bir-birini dinləmir. Dindar olmayanlar adətən eyni sözü deyir, nəticəyə işarə edir, yol haqda danışmaq istəmir. Deyir ki, biz sadəcə azadlıq istəyirik, rifah istəyirik. Dindar da deyir ki, Allahın dininə əməl etmək lazımdır. Dindar deyir, Allahın dininə əməl etmək lazımdır. Dinsiz də deyir ki, insan azad olmalıdır. Dindarın fikrincə ilə azadlıq Allaha bəndəliyin nəticəsidir də. Amma bu fikir ateşə tutulur. Peyğəmbər ilk dəfə çıxanda, Məkkədə gəzəndə peyğəmbərliyi məqamına yetişdikdən sonra nə deyirdi? Deyirdi, qulu la ilahə illallah tuflihu. Deyin, la ilahə illallah, azad olun, nicat tapın, qurtuluşa çatın, azadlığa çatın. Yəni, yol və nəticəni bəyan edirdi. Sən deyirsən nəticəni, yolu da göstər, əgər düz yoldursa dinimizi kənara qoyaq, gələk o yolundan, istədiyin nəticələrə çataq. Söz verirəm sənə. Dindar deyir ki, gəlin dinə əməl eləyim ki, mən əsir olum, bədbəxt olum. Bunu deyir. Yaxud da bədbəxt və zəlil də olsam dinə əməl edəcəm. Belə söz deyən var. Elə demir. Dindar yolu deyir, deyir, gəlin dinə əməl eləyək. Rifah və azadlıq bunun təbii nəticəsidir. Dindar olmayanda nəticədən danışır. Deməli, belə olur. Dindar olmayan nəticədən danışır, dindar nəticəyə çatmağın yolundan və bir-birindən ixtilaf edirlər. Bir-birindən ixtilafda olurlar. Burada dindarlar da diqqətli olmalıdır ki, nəticəni desin. Nə üçün? Dindən uzaq olan adam da qulaq assın ki, bu yolunu deyir, eyni sənin dediyin nəticənin yolunu bəyan edir, ifadə edir. Bu deyir ki, mən rahat dinsiz də tutaq ki, rahat şad yaşamaq istəyirəm. Dindar desin, əla, əla, bu istəyindən əl çəkmə. Şad yaşamaq istə, rahat yaşamaq istə. Çox gözəl.
Dindar da deyir ki, gəl filan şeyə əməl eləyək ki, rahat və şad yaşayaq. Bir-birini eşitmir heç biri. Sizdən çox-çox xahiş edirəm bugünkü söhbətimə diqqətlə qulaq asın. Təhlil edin, yayın, paylaşın ki, insanlar bu məsələdə bir agahlığa gəlib çatsınlar. Dindar ki, deyir, dinə əməl edə, elə şadlığa aparan yoldan danışır. Onunla nəticələnir bu yol. Şadlıqla nəticələnir. Bu deyir, aram yaşayaq, şad yaşayaq. Bu da deyir, ibadət edək. Və bir-birindən başa düşmürlər ki, biri nəticədən danışır, biri yoldan. Bu ixtilafı həll eləmək lazımdır. Bu ixtilafa son qoymaq lazımdır. Bu elə bilir ki, ibadət etmək bir dini şuardır. Dindən uzaq adam belə düşünür. Bu dindarlara aid bir şuardır. Gəlin Allaha ibadət edək. Daha düşünmür ki, arzuladığı nəticəyə aparan yoldan danışır bu birisi. Bir siz nə qədər incəlik var bu mövzuda. Nə qədər düşünüləsi məsələ var. Bu ibadəti təbliğ edir, o rahatlıq istəyir. Bunları birləşdirə bilmirlər. Bunun üzərində bir damğa var ki, bu dini şuardır, din, insan azadlığı, vicdan azadlığı, bu din yolu seçib. Başa düşmür ki, dinin praktiki nəticələri var və bu biri də dinin praktiki nəticəsindən danışmır dindar. Mücərrəd danışır. Ümumi danışır. Elə bu dindar Allaha bəndəliyi eyni zamanda rahatlıq üçün istəyir də. Adam rahat, bu dindar bir insan deyil, insan, həm insandır da. İnsan rahatlıq axtarır. Allah da deyir, Ələ bi zikrillah tətməyinül qulub. Qəlblər Allahı yad eləməklə rahat olur. Qəlblər Allahı yad etməklə aram olur. İbadətin bir nəticəsi də elə dinsizin axtardığı aramlıqdır. Bir nəticəsi budur. Dindar da həm də o rahatlığa çatmaq üçün bəndəlik eləyir. Dindar olmayan deyir, xalqımız güclü olmalıdır, qüdrətli olmalıdır. Bu da deyir ki, imanlı olmalıyıq. Adam elə xalq imanlı olanda güclü olur da. Bu deyir, o inanc məsələsidir, o şey, din məsələsidir. Biz güclü olmalıyıq. Mömin iman gətirən adamdır. Peyğəmbər buyurur ki, kəcəbəli rasıx. Möhkəm dağ kimidir. Heç bir hadisə onu yerindən tərpətməz. Qudrətdir də bu. Güclü də bu. Biz ki, bu qədər deyirik, Allah dostlarını sevək, imamları, peyğəmbəri sevək. Allah dostlarını sevmək rifaha, aramlığa, gücə, qudrətə, şadlığa gətirib çıxardır. Niyə bunu demirik? Və niyə o məni dinləmir ki, mən bunu deyirəm? Niyə bir-birini eşitmir? Niyə bir-birinlə danışmır, dinləmir? Sən nəticəni deyirsən, imkan vermirsən axı mən yolu deyim sənə. Və yaxud da o nəticəni deyirsən dindar da demirsən axı o nəticəyə gedən yol budur. Bir-birinizlə anlaşa bilmirsiniz. Sən mücərrət danışırsan, deyirsən, gəlin Allaha ibadət eləyə, Allahdan qorxaq, niyə? Niyə? Praktiki nəticə göstər. Nəticəni bəyan elə, o da görsün ki, elə mən deyəni deyir ki, bu. Bax, bu ixtilafı həll eləmək lazımdır. Bu məsələni həll eləmək lazımdır. Gələk bugünkü gündəmə. Mən səbir mövzusunu saxladım ki, bu mövzu girişdir, bu müqəddimə idi mövzuya giriş üçün. Son günlərdə deyilən sözlər. Demir, amma xalqın böyük bir kəsimi bu sözləri deyir. Yox, bir dəstə insan deyir. Biraz da çox səsküy salır, elə bilirsən ki, çoxdurlar. Nə deyir? Deyir ki, iki ərəb dava eləyib 1000 il bundan əvvəl. Vay şivən salmaq nəyə lazım?
Bu bir söz. Bize bunun ne dahli var? Biri deyir ki, bəs də yaslandıq, qəmləndi, bizə sevinc lazımdır. Biri yazmış, günəşin qabağından çəkilin, cəmat sevinsin, bəsdirin. Qara mat, qara günlü təbliğ elədiniz, ağlaşma qurduz. Biri deyir ki, inkişaf eləmək lazımdır, bəsdirin dayı. İnkişaf lazımdır millətə. Bu bizi inkişafdan saxlayır. Biri deyir ki, sevgi intim məsələdir, sevgini nümayiş etdirməzlər. Sevirsən, lap yaxşı, nədir ki bu səsküy? Ged evində sev, sakit sev. Biri deyir ki, orduda din amili var, inanc var, İmam Hüseyn sevgisi var, bu təhlükəlidir. Biri də belə deyir. Bu tərəfdə sözünü deməyə, deyəndə qulaq asmır. Eşitmək istəmir bəziləri. Mən qısa-qısa bunlara cavab verim bugün. Bunlara cavab verim. Əvvəla sən niyə bunun adını əvvəldən vahşivən qoyursan ki? Bax, bu nə negatif məna yükü olan sözdür. Vahşivən salmısız, niyə belə deyirsən ki? Belə bir yaxına gəl, gör bu nədir? Niyə ön yarğı ilə məsələyə yanaşırsan? Yaxına gəl, oturaq müzakirə eləyək. İzah eləyim. Bağışlayın da vaxtınızı boyun alacağım bu mövzuda, amma lazımdır. İzah eləyim. Din iki istiqamətdə dəvətini qurur. İki müstəvidə. Rasional müstəvi ağılla işləyir. Və emosional müstəvi hisslərə toxunur. Din bu iki müstəvidə dəvətini inkişaf etdirir. Rasional müstəvi ağıl, məntiq, dəlil, sübut. Emosional müstəvi qəlb, hisslər, ruhun dərinliyi. Rasional müstəvi haqqında ayə deyim sizə. Ud'u ilə səbili rabbikə bil hikmə. Davamını demirəm ayənin. Vaxt almamaq üçün. İnsanları Rəbbinə doğru çağır hikmətlə, yəni rasional tərzdə, dəlil sübutla danış Peyğəmbər. Sözü dəlilindən əsaslandır, ağılları qan elə, ağılları, sualları cavablandır. Kör-körənə yox, məntiqlə danış, hikmətlə danış, dəlillə danış. Bu, rasional müstəvi. Elədir, bəli. Bir ayə də oxuyayım. Dedim, yazacağım yerini yazmadım, amma bunlar Quran ayəsidir, bunu heç şübhə eləməsin və deyəcəm, hardandı. Buyurur ki, və idə səmi'u mə ənzələ ilə rəsul, tərə əyunəhum təfidu minəddəm mimmə ərəfu minəl haqq. Buyurur ki, Peyğəmbərə nazil etdiyimizi eşitdikdə, həqiqəti tapdıqları üçün gözləri yaşarar. Emosional hal. Rasional müstəvi, dəlil, sübut. Sonra deyir, göz yaşı alır bu Quran. Həm də emosiyaları hərəkətə gətirir. Bunların biri olmasa, ikincisi naqisdir. Emosiya ağla söykənməsə fanatizmdir. Ağıl emosiyasız olsa, quruluqdur. Necə deyim, soyuqluqdur, hərarət olmayan bir düşüncədir, fəlsəfi görüşdür. O, həyat tərzi ola bilməz, iman ola bilməz. O, sırf fəlsəfi görüş ola bilər. Bu ikisinin vəhdəti, rasionallıqla emosionallığın vəhdəti yoldur, istiqamətdir, insan formalaşdırır. Kərbəla da elə. Mən danışıram, Seyid oxuyur məsələn. Yaxud da söhbətin sonunda zikri müsibəti olur. Bir saat, yarım saat, 40 dəqiqə rasional müstəvidə söhbət gedir dəlil əsasında. Axırda bu danışılan sözlərin ruha sirayət etməsi üçün əzadarlıq keçirilir. Ruhla ağlın həmahəngliyi ideal bir uzlaşmadır.
mühüm bir uzlaşmadır. Göz yaşı axıtmaq qadağandır. Kim dedi? Nəyə istinad edirsən? Kim dedi ağlamaq olmaz? Kim dedi? Harda yazılıb? Deyir ki, Quran deyir ki, Yaqub peyğəmbər Yusuf'a ağladı, gözü tutuldu və təqdir eləyir onun halını. Ya Yusuf sağ ola ola, Yaqub ağlayır. Eşki görürsən, emosiyanı görürsən və Yaqubun Yusuf'a məhəbbəti ağıldan qaynaqlanır. Sırf ata övlad məhəbbət deyil, kamil insandır. Yaqubun çox oğlanları var, amma Yusuf fəzilətlisidir. Deməli, ağla söykənir, fəzilətlini daha çox sevir. Şəhidə ağlamaqdırsa Peyğəmbər deyir ki, Həmzəyə ağlayan yoxdur. Təşviq edir ki, əmsi Həmzəyə ağlasınlar. Sual, cənnətə gedənə niyə ağlayırıq? Cavab, cənnətə getmək şəhidin fərdi uğurudur, müvəffəqiyyətidir. Amma şəhidliyi bir ictimai hadisədir. Bir yerdə haqq əhlini, haqq dediyinə görə öldürürlərsə, haqq tərəfdarı həmin gün bayram eləyə bilməz. Haqqa divan tutulan gün haqqı sevən adam bayram edə bilməz. Haqqa divan tutulduğuna qəmlənir. Bəli, şəhidlərimiz cənnətə getdi. Amma biz deyirik ki, zalim düşmən haqq ordusuna təcavüz elədi və haqq ordusunun əskərlərini qətlə yetirdi. Bu, bunun etiraz tərəfidir. Mən barışmıram. Haqqın əzildiyi gün mən bayram eləmirəm. Düzdür, haqq əhli cənnətə getdi, amma bu ictimai hadisədir. Mən buna qiymət verməliyəm, mövqeyimi bildirməliyəm. Mən bayram eləsəm, deməli, sevinirəm ki, nə yaxşı, haqq əhlini öldürdülər. Bu da bir cavab. Niyə atasına yox, özünə ağlayırıq? Əleyhissalam da şəhid olub, İmam Həsən də şəhid olub, Peyğəmbər onların hamısından üstün idi. Niyə o qədər müddət əvvəla elə onların da şəhadət günləri yad edilir? Niyə bu daha çox? Çünki başa düşün, Peyğəmbər ailəsinə qarşı soyqırım həyata keçirilib. Kərbəlada məqsəd bu nəsli kəsmək idi. Kərbəla sırf bir adamın öldürülməsi deyil, Kərbəla tarixdə görünməmiş bir hadisədir. Tam batillə, tam haqqın üzə gəlməsidir. Heç vaxt belə olmayıb. Bəli, Peyğəmbər dövründə müharibələr olub, amma haqqın içində zəifliklər olub, nöqsanlar olub, qaçanlar olub haqq cəhbəsində. Amma burada haqq tam müstəhkəm, möhkəm, əzimli, tam gözəlliyini ortaya qoyub, batil də tam eybəcərliyini qoyub. Haqq-batil savaşının kulminasiya nöqtəsidir, zirvəsidir bu. Bu qeyd olunmalıdır, geniş qeyd olunmalıdır. Südəmər uşaqdan 90 yaşda kişiyəcən qətlə yetirilib. Allahın möcüzəsi ilə Əhl-i Beytin bir nümayəndəsi sağ qalıb. Peyğəmbər ümməti özünə adlandıran, namaz qılıb oruç tutub həccə gedən adamlar, Peyğəmbər ailəsinin qanına susuyur və onları yeryüzündən silmək qərarına gəlir. Bu hadisədir bu. Bu hadisədir. Bu mühüm bir məsələdir. Bunun bənzəri yoxdur. İkincisi, lap adamlar cənnətə gedib, sən ürəyindəki daş parçasıdır yoxsa, içindəki yoxsa qəlb gəzdirirsən sən. Necə yəni, o qədər bizim igid qəhrəmanlarımız cənnətə gedib, əmini cənnətə gedib, amma ailəsi danışır, xatirələrin gözümüz yaşla dolur. Bu insani duyğuya, duyğunu təftiş eləyəcəksən. İnsanlara deyəcəksən ki, mərhəmətli olma, acıma, yanma. Bu nə tərz təfəkkürdür? Sən ziyalısan? Sən ağıllı insansan? Demirsən, aramlıq istəyirəm. Bəli, aramlığı Hüseynin sevgisi təmin eləyib bu ölkədə, əsrlərlə. Bizim niyə görə inancımız, belə deyil, Əli rəhmi deyirik, niyə radikal görüşlər yol tapa bilmir xalqımıza? Başa salmaq lazımdır ki, biz buna borcluyuq. Bu sevgini alsan, dindən çıxartsan, yerində qalır radikallıq, fanatizm, sərt ehkamçılıq. Halal haram, olar olmaz, vəssalam.
şirk falan falan falan. Bak böyle bir korkunç İslam siması yaranır. O ki qəddarlıq olmur, dindar radikal deyil, sevgi mərkəzli bir inancı var. Bunlar hamısı Əhl-i Beyt sevgisidir ki, məzhəbindən asılı olmayaraq, Azərbaycanda bunu bir məzhəbə aid eləmək xəyanətdir. Məzhəbindən asılı olmayaraq, xalqın bağlayan bir bağdır. Bu ziyarətgahlar ki, dövlət hesabına təmir edilir, bu ziyarətgahlar kimin məzarıdır? Həmin o Peyğəmbərin nəslindən gələn, hansısa, hətta bir seyidin də məzarını ki, neçənci babası gedir İmam Hüseyin olur, xalq ziyarətgaha çevirir. Və dövlət də çox düz iş görüb onu təmir edir. Çünki bunlar həmin o sevgini qoruyur, cəmiyyətdə saxlayır, sevgini. Övliyalara məhəbbət, deməli din olur məhəbbət mərkəzidir. Təhlükəli olmur, əksinə təhlükəsiz olur. Sən istəyirsən, zahirən gəlişi gözəl sözlərlə, bu şirkdir filan, ondan başladılar yaxın şərqdə, sonra başladılar ziyarətgahları partladıb dağıtmağa, bir dənə qorxunc bir din yaratdılar. Onun axı bazasını hazırlamaq lazımdır, onu birdən bir eləmirlər. Bazasını necə hazırlayaq? Bu sevgini hədəf alaq, ziyarətgaha hədəf alaq, İmam Hüseyin eşqini hədəf alaq, ondan sonra həmin o ehkamçılığı, o fanatizmi gətirək, radikallığı gətirək. Bunun planını bütün ölkələr üçün cızırlar, müsəlman ölkələri üçün. Bu sabitlik, bu aramlıq, sevginin nəticəsidir ki, Azərbaycanlının inancında həmişə sevgi mühüm yer tutub, Allah övliyalarını sevib deyə heç bir düşünülməmiş radikal hərəkətlərə yol verməyib tarixi boyu. Sən niyə sərmayəvi öz əleyhivə yönəldirsən, özün özü və hədəf alırsan? Sən ziyalısan, ağıllısan, düşüncəlisən? Bunu qoruyub inkişaf etdirmək əvəzinə bunu hədəf alırsan? Bir irada da cavab verim. Deyir ki, sevgi sakraldır, gizlidir, intimdir. Sevgini nümayiş etdirmək saxtakarlıqdır. Niyə görə sən ayin halına gətirmsən? O, fərdi sevgidən söhbət gedər. O, ona aiddir. Bu sevginin ictimai tərəfidir. Sevgi gərək təbliğ olunsun. Sevgi təbliğ olunsun ki, yayılsın. Psixologlar deyir ki, negatif hal təbliğ olunduqda artır. İntihar haqqında mənfi xəbər verir, intihar sözünü işlət beyinlərə yazılır, artır. Yayıldıqca artır. Sevgi də təbliğ olunduqca, səsküyü çox olsa, sən bu səsküydən niyə qorxursan? Bu, sevginin səsküyüdür də, başqa şeyin deyil axı. Sevginin səsi yayılır və sevgi cəmiyyətdə inkişaf edir. Bu sevgini təbliğ etmək üçün, deyir ki, otur danış qulaq asınlar da, bu nə üçün? Bu, bilirsinizlər, bu səsküyü yaratmaqdır. Desinlər, bu nə səsdir burada və gəlsinlər, düşsünlər sevginin cazibəsinə. Qasınlar düşünər eşqin cazibəsinə. Emosional tərzdə sevgi təbliğ olunur, amma ağla söykənir. Nə üçün emosional? Çünki ruha, elə bil ruhun o qatlarını yarır emosional vəziyyət. Sevgini dərinə sirayət etdirir. Sevgi histahı, onu danışmaqla yaratmırlar. O ayin var, yanıb, yaxılmaq, yanmaqla sevgi hopur cana. Aydın danışıram, elə bilirəm ki. Mən bir dəfə bunu danışım, həmişəlik qalsın yadigarda, qayıtmayaq bu mövzuya. Niyə görə hansısa bir ideyanı incə sənət tərənnüm eləyir, ədəbiyyat tərənnüm eləyir, əsərlər yaranır? Niyə görə soruşuram? Elə kitab yaz, fəlsəfi bəsdə, niyə? Ədəbiyyat ruha nüfuz etdirir, incə sənət qəlbə nüfuz etdirir, deyə musiqi yaranır. Vətənpərvərliyin marşı nə üçündür? Belə deyəndə vətənpərvər olun, bir saat danış. Marş duyğuları hərəkətə gətirir. İncə sənət nümunəsidir. İncə sənətin missiyası bundan ibarətdir. Bu da mərsiyədir. Mərsiyədə həmin o məntiqi ruha sirayət etdirir. Daha indi İmam Hüseyin əzasında mahnı oxumayacaqsan ki. Ad üstündədir də bunun.
ruha nüfuz etdirir. Ədəbiyyat yaranır. Bir xalqın ədəbiyyatında mərsiyə bölməsi var. Biri-birindən gözəl əsərlər yaradıblar. Ne edir ki? Bir ayin icra olunur. Əlini aparır, sinəsinə qoyur, çəkir, sinəsinə qoyur. Nə qorxulu bir şey, nə vahşivən. Bir ritualdır. Özü din deyib ki, Hüseynə əza saxla, Peyğəmbər deyib, hələ gələcəkdə baş verəcək hadisə haqqında ki, o gün Allah rəhmət eləsin Hüseynə mərhəmətlə göz yaşı axıdanlara. Necə yəni dində bu yoxdur? Niyə sən zorla deyəcəksən, mən də qəbul edəcəm? Dində bu var və böyük uzaq görənlidir. Yenə də deyirəm, həmin o mərsiyələr vasitəsilə ruh vəzdə gəlir. Gözəllik yaranır. Necə eləyə əzadarlığı? Ona din toxunmayıb. Din deyir, hər xalqın özünün ənənəsi var, adəti var. Azərbaycanlılar, məsələn, ağlarımız var qədim, onlarda da sinə vurma var. Azərbaycan xalqının əzadarlıq ənənəsidir. Yerli mədəniyyətin nümunəsidir. Bunu bu şəkildə eləyir. Çox gözəl. Narahat edici nə var? Gözəl səhnələr yaranır. Baxırdım mən Avropada, İstanbulda, Türkiyədə. Nə gözəl. İnsanlar diyanıb, gənclər, qəşəng, mədəni, səliqəli, gözəl. Eyni zamanda əlini apar. Bu bir həmahəngliyidir həm də. Bu bir vəhdət nümayişidir. Əl hərəkəti də eyni zamanda baş verir. Sən buna estetik yönləm bax. Bunun gözəlliyini qəbul elə. Gör. Hamısı çox danışılası sözlərdir. Amma vaxt yoxdur. Ona görə də daha təsirli edir bu hissəsi, əzadarlıq hissəsi. Deyir, orduda inancın olması yaxud da kiminsə İmam Hüseyn eşqində olması, sevgisini ifadə eləməsi təhlükəlidir, deyir. Əksinə deyirəm, təhlükələrdən qoruyur. Dövlət televiziyasında veriliş gedirdi o gün. Dedi ki, bizim əskərimiz azan verdi, düşmən qaçdı. Düşmən bu sevgidən, həmrəlikdən qorxur, qaçır. Orduda bu inanc olanda, İmam Hüseyn eşqi olanda, onu ifadə eləyəndə təhlükəsizliyimiz təmin edilir. Çünki düşmənin gözü qorxur. Xüsusi təyinatlı özü mənə danışırdı ki, 300 nəfərdən ibarət bir postaydı, onun səs yazısını saxlamışdım mən. Bilməm, qalıb qalmayıb. 300 nəfərdən ibarət postu idi ermənilərin. Biz mühasirəyə düşmüşdük Şuşa ətrafında. Biz təkbir deyən kimi qoyub qaçdılar hamısı. Bunun bir xof var ürəyində, düşmənin ürəyində bundan. Bu təhlükəli deyə əksinə xalqın təhlükəsizliyini təmin edir. Necə düşünürsən, harayla düşünürsən, nə şəkildə düşünürsən? Həqiqətən deyirəm, vallaha. Ciddi deyirəm. Şad yaşayaq, sevincli olaq. Əvvəla, hər xalqın şad günü var, matəm günü var. İkincisi, bu, həmişə mən demişəm, biraz yaxına gəl, görəcəksən ki, bu aşurasında da qəminin içində bir sevinc var. Qəminin içində bir sevinc var. Bu, sənin gördüyün qəmlərdən deyil. Qara günlük aşılamır, adama pozitivliyi gətirir. Adam məclisdən çıxanda yaşamaq eşqi artır. Şəhadət deyilə yaşamaq eşqidir də. Şəhadət həyatın daha yüksək mərtəbəsini arzulamaqdır. Həyat eşqidir. Sevincə qarışır. Həm dərtlik yaranır. Ehsan verir insanlar, təmənnasız aparır. Gətirir, taksi deyir, pul almıram, küçədə biri deyir, bu sudan iç, bu çaydan iç. Bu şad yaşayış budur da, sevinc belə olur da, sevinc nə edirsən? Şad yaşamaq budur ki, insanlar bir-birinə əziyyət vermir. Biz niyə naşad oluruq, qəmli oluruq? Zülüm elirlər bir-birinə insanlar, haqqını tapdalayırlar. Şad yaşayış budur. Bu şadlıq aşılayır, sevinc aşılayır. Bu qəmdə sevinc olmasaydı, bir nəfər İmam Hüseyn məclisinə gəlməzdi. İstəyir, nə qədər savabından danır. Adam ağrı acıdan qaçır, xoşu gəlmir ona. Onun savabını deməklə deyil o. İnsan qaçır ondan. Amma bu deyir ki, gedim il keçib darıxıram məclis üçün. Nə üçün darıxır? Hansı adam görmüşsün ki, qara günlük üçün darıxsın? Burada qara günlük yoxdur, burada adam ağ günə çıxır. Qəlbi şadlanır. İnsan da şadlıq teşnəsidir, ləzzət teşnəsidir.
İnkişafımızı engelleyir bu. Deyir Allah rəhmət eləsin Sabirə. Deyirəm Sabir mərsiyə yazıb. Sabirin tənqid elədi İslam mən də tənqid edirəm. Hansı cəhət inkişafdan saxlayır əzadarlığın? Neçə dənə ziyalının müsahibəsinə baxmışam. Rus dilli ziyalı deyir, biz cavanlıqda gedərdik təzəpirə sinə vurmağa. Benim adam əlini sinəsinə vuranda əksinə eşq yaradıcılığı artırır insanda. Potensialı artırır. Onda da girmək istəmirəm. Ciddi mövzudur özü. Da heyf vaxt yoxdur. Hələ sizin üstündə çox diyansaq alınmayacaq. Bir xanım gözəl bir şey yazmışdı. Yazıb ki, mənə dedilər ki, ali, dirmam seni müdafiə edən status yazmışdım. Mənə dedilər ki, ali təhsilli xanımsan cahilliyi müdafiə edirsən. Deyir, mən də Füzulidən ta hamısının bir-bir adını çəkdim ki, bunların hamısının paylaşdığı inanc cahilliyidir mi? Deyir, hələ də cavab verməyib mənə. Füzuli, Seyid Əzim, nə deyim? Mirzə Ələkbər Sabir, Qasım bəy Zakir, Xurşud Banu Natəvan, Əliyağa Vahidə qədər, ondan sonra ağıl, düşüncə sahibləri, hamısı dahilər gəlib, axırıncı beytinə baxın mərsələrin, deyib bu qapıya məni qəbul elə. Dahilər diz çöküb bu qapıda, özünə şərəf bilib, çünki bu qapıda diz çökmək alçaqlıq deyil. İnkişafdan heç bir milləti saxlamaz. Bəli, bəli, buyuna razıyam. Xurafat qarışır, möfumat qarışır, qarışır, biri baş yarır, biri neyir. Bizdə ki, yoxdur şükür Allah'a. Baxırıq ki, yoxdur da. Onu tənqid edirsən, sən neçə ildir mən minbərdən onu demişim ki, bunu eləmək olmaz. Axtarış versən İmam Hüseyn əzadarlığı internetdə o qana boyanmış adamların şəkili çıxır. Bu məqsədli şəkildə belədir də. Suistifadə Qurandan da var. İndi Qurandan imtina eləyək. Su istifadə var, xurafat var. Qurana da qarışır, Quran inancına xurafat qarışır. Xurafatdan təmizdə. Amma təziyə, əli sinəyə vurub gətirmək burada, bu bizim ənənəvi əzadarlığımızdır, təziyəmizdir. Xurafatdan təmizdə, inancımızı təmizdə, Kərbəlanı da təmizdə. Şükür Allaha da uğurlar çoxdur. Mən görmürəm Azərbaycanda. Mən şəxsən heç bir məclisdə görmürəm. Kimsə başını yarıb qanını axıtsın. Mən görmürəm. Valla mən özüm də elə özümü ziyalı saya bilərəm ki, gəncliyimdən mən keyfiyyətli təhsil almışam, iki ali təhsil almışam, şəhərin mərkəzində olan məktəbdə oxumuşam. Biz belə avara qalıb savadsızlıqdan dinə üst tutan adam deyildik. Biz bu dində mədəniyyət gördük, səviyyə gördük, elm gördük. Gördük ki, bütün səviyyəyə çatmaq, insan olmağın yoludur. Yoxsa ki, biz avara qalmamışdıq və istənilən başqa sahədə də Allahın köməliyindən özümüzü doğrulda bilərdik. Və İmam Hüseyn əleyhissalamın yanında olan adamlar da ziyalılar idi, aydınlar idi, o dövrün aydınları idi, ziyalılar idi. Müasir dilindən desə elitası idi o dövrün, toplaşmışdı İmam Hüseynin başına. Yoldan keçən nəuzubillah avaralar deyildi. Uğursuz həyat yaşayıb, bacarmayaq gedək ölək, belə deyil. Ən uğurlu həyata layiq adamlar idi. Qalsaydılar hamıdan yaxşı bilirdilər yaşamağın yolunu. Ziyalı ağıllı insanlar idi, dərrakəli insanlar idi. Ərəb ərəblə vuruşur. Hüseynin iradının cavabını o dəfə dedim, bir də deyirəm ki, İmam Hüseynin şuarlarına baxın, bir dənə ərəbə aid şuar yoxdur. İmam Hüseynin sözləri insanlığa aiddir, bəşəriyyətdə. İslahat hərəkatıdır, qlobal, ümum dünya. 21-ci əsrdə hələ bəşəriyyət deyir, mənim haqqım, deyirlə bu mütərəqqi fikirdir, adam haqqını qoruyur, haqqını tələb edir. İmam Hüseyin əleyhissalam onu da ötüb, 21-ci əsrdə hələ bəşəriyyət ona gəlməyib. İmam Hüseyin deyib ki, öz haqqın üçün yox, haqqın özü üçün. Gərək çalışasan, səy eləyəsən. Öz haqqından da haqqa görə keçəsən. Bu artıq daha mütərəqqidir. Daha mütərəqqi düşüncədir. Ona görə də hamını birləşdirir. Ərbəyinə gedirsən, xaç vurub, xristiyan keşişi gəlir İmam Hüseyni ziyarət eləməyə. Avropadan axışır gəlir.
İmam Hüseyin'in, çünkü cəlb edir, burada ərəbə ait bir şey yoxdur. Ərəbə ait o kadar müharibələr olub ki, yaddan çıxıb gedib. Yenə də təkrar edirəm, heç kəsi zorla qəlblərə sirayət etdirə bilməzsən, mümkün deyil. Qəlbi titrədə bilirsə, düşün, ay ziyalı, ay aydın fikirli insan, düşün ki, bu hadisənin özəlliyi nədir ki, hələ də qəlbə toxuna bilir və artır et daha da. Hələ də deyəndə, deyir, bihudə söz bu qədər uzanmazdı bir alimdir. Söz bihudə olsaydı, bu qədər uzanmazdı, onun mümkün deyildi uzatmaq. Hakimiyyət uğrundaydı bu dava, deyirsən. Hakimiyyət üçün vuruşan körpə südəmər uşağını qurban verər. Hakimiyyət hissə dedilər ki, küfə səndən dönü çıxıb, sən artıq beyyət elə işi bitir. Nə dedi? Dedi, innət dəyiyyə və nəddəyi qədrə kəzə beynəsinə təyin, beynə sillətə və zillə və heyhat minnə zillə. Bu alçağın oğlu, alçaq, iki yol ayrıcında məni qərar verib, ya mən zilləti qəbul eləyəcəm, ya izzəti, zillət bizdən uzaqdır.